Salam, xəbərlərlə tanış olun. Azərbaycanda 3M uşaqları doğulan ailələr üçün dövlət tərəfindən kompleks tədbirlərin həyata keçirilməsi təklif edilir. Azərbaycan hökumətindən verilən məlumata görə, bu ailə qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi tərəfindən Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasına uyğun olaraq yeni hazırlanan Azərbaycan ailəsi strategiyasının layihəsindəki təkliflərdən biridir. Layihədə ailəsində uşağı olan və 3M uşaqları da doğulan ailələr üçün dövlət tərəfindən mənzillərin verilməsi təklif edilir. Artıq strategiya layihəsinin işçi qrup səviyyəsində ilk müzakirəsi keçirilib. Sənəd daha da təkmilləşdirildikdən sonra rəy alınması üçün aidiyyatı dövlət qurumlarına göndəriləcək. Ukraynanın ex-prezidenti Viktor Yanukovic baş verən hadisələr fonunda unudulsa da, ondan yeni xəbər var. Jurnalist Dmitri Gardon öz etibarlı mənbələrinə istinad edərək iddia edir ki, Yanukovic Soçidəki bağ evində əməlli başlı içkiyə qurşanıb. Stat, siz bilirsiniz, o indi Soçidə bağ evində oturub və dayanmadan içir, deyə Gardon Novosti 24 telekanalında yayımlanan verilişində bildirib. Jurnalist qeyd edib ki, xəbərin mənbəsini deyə bilməsə də sözlərinə cavab dehdi. Xatırladaq ki, Ukraynanın ex-prezidenti Viktor Yanukovic fevralın 22-sindən 23-ünə keçən gecə Sevastopol'dan çıxaraq Ukraynadan qaçıb. Rusiyaya çatan qaçqın prezident öz legitimliyi barədə bir neçə dəfə Ukrayna millətinə müraciət edib. Son 4 ay ərzində isə tamamilə unudulan ex-prezidentdən ümumiyyətlə heç bir xəbər gəlməmişdi. Rusiyada kənd təsərrüfatına nəzarət edən Rosselxoznadzor təşkilatı Filippin şirkətlərinə Rusiya bazarını timsah əti ilə təchiz etməyə icazə verib. Nəzarətçi qurum dondurulmuş timsah əti istehsal edən şirkəti Gömrük İttifaqı ölkələrinin buraxılış reyestrinə daxil edib. Təşkilatdan bildiriblər ki, Rusiya həmçinin Nikaraguadan krevetlərin də gətirilməsinə maraqlıdır. Rosselxoznadzorun direktoru Sergey Dankfert bu barədə Nikaragua Xarici İşlər Naziri Ruiz Molin Quadra ilə görüşü zamanı bildirib. Qeyd edək ki, timsah əti qərarı Qazaxstan və Belarus paytar xidmətləri ilə də razılaşdırılıb. Hava haqqında məlumatla tanış olun. Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlüyü təşkil edəcək. Arabir yağış yağacağı gözlənilir. Günün ikinci yarısında yağıntı tədricən kəsiləcək. Havanın temperaturu 15-17 dərəcə isti olacaq.